Cəmiyyətdə bu gün müzakirə olunan məsələlərdən biri də budur ki, yeni evlilərə vaksin vurdurmaq olmaz. Ümumiyyətlə vaksin hər hansı bir xəstəliyə səbəb olurmu deyək ki sonsuzluğa. Bununla əlaqədar dünyada belə deyim, yəni hələ ki bir elmi əsasə dayanılımış hər hansı bir reallığı yoxdur. Və bunun dünyada olsaydı bu gün İsrail və yaxud Amerika, Avropa ölkələri kiçikdən böyüyə qədər 12 yaşından bütün yaşlılara bunu mütləq şəkildə vurmazdı. Bu mənim e, subyektiv fikirlərimdir. E, Digər məsələ vaksinin xüsusən əks göstərişləri məsələsində mən e, belə deyim, bu əlbəttə ki, müzakirə mövzusu ola bilər, amma istənilən mütəxəssisdən bunu günlər içə müzakirə etməyə hazıram. Azərbaycanın 10 milyonluq əhali daxilində bu gün bütün analizlərə baxıldığı zaman bir vaksinin vurulmasına görə əks göstəriş ola biləcək toplan bəlkə heç 500 xəstə tapa bilmərik. Çatdıra bildimmi 10 milyonun üzərində. B yəni bu gün bilinən və cəmiyyət arasında damar xəstəliyi, ağciyər xəstəliyi, qan xəstəliyi bilməm, bunların əks göstərişi olması, allergiyaların olması ilə əlaqədar göstərişlər heç bir dünyanın normal ölkəsində müzakirə mövzusu deyil və həmin insanlar tam tərsində əlavə xəstəliyi olan insanlar Bədənində əlavə xəstəlik daşıyan insanların vaksini hamidan əvvəl olunması kimi bir ehtiyac var.